Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqı Mir Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdə mövcud olan daşlardan tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə qurtulmaq istəyirsinizsə, o zaman 050-662-6992 nömrəsinə zəng edə bilərsiniz. Keçid edək xəbərlərimizə. Qeyd elədiyimiz kimi, artıq mayın 27-sindən etibarən dünyanın bir çox səhiyyə rəsmiləri Cenevrədə toplanıb və ölkələrin gələcək pandemiya ilə bağlı mübarizələrini, yer kürəsini gözləyəcək bəlalardan necə qoruya bilərlər sualını cavablandırırlar. Ümumiyyətlə, bütün dünyada mərkəzləşdirilmiş səhiyyə qurumunun mövcudluğu nə qədər vacibdir sualının cavabını axtarırlar. Məhz bununla bağlı Azərbaycan Respublikasının Səhiyyə Naziri Cənab Teymur Musayev də çıxış eləyib. Baxaq görək, nazir bir çox ölkələrin səhiyyə rəsmiləri qarşısında çıxışında nələri vurğulayıb. Səhiyyə naziri Ümumdünya Səhiyyə Assambleyasının plenar iclasında çıxış edib. O deyib ki, qlobal səhiyyə infrastrukturunun mövcudluğu labüddür. Azərbaycanın Səhiyyə naziri Cenevrədə keçirilən Ümumdünya Səhiyyə Assambleyasının hər kəs üçün sağlamlıq, bütün səylər sağlamlıq naminə mövzusunda olan 77-ci sessiyasında çıxış edib. Səhiyyə Assambleyasının plenar iclasında Azərbaycan nümayəndə heyətinin rəhbəri Səhiyyə naziri Teymur Musayev qeyd edib ki, bəşəriyyətin üzləşdiyi son qlobal təhlükələr parçalanmış dünyanı bərpa etmək üçün bizləri sıx əməkdaşlıq etməyə sövq edir. Son illərdə baş verən fövqəladə hallar bəşəriyyətin gözlənilməz hallara qarşı həssaslığını üzə çıxarıb. Fövqəladə hallara daha yaxşı hazırlıq, davamlı qlobal səhiyyə infrastrukturunun mövcudluğunu tələb edir, deyə nazir bildirib. Onun sözlərinə görə, informasiya texnologiyalarının sürətli inkişafı tibbi xidmətlərə əl çatan etməklə hər kəs üçün sağlamlıq arzusunun reallaşdırılmasına imkan yaradıb. Həmçinin nazir diqqətə çatdırıb ki, son 20 ildə Azərbaycanda milli səhiyyə sisteminin gücləndirilməsi istiqamətində mühüm işlər görülüb. Cənab Teymur Musayev çıxışında 2024-cü ilin Azərbaycanda Yaşıl Dünya naminə həmrəylik ili elan edildiyini xüsusilə vurğulayıb. Həmçinin nazir bildirib ki, biz səhiyyə üzrə qlobal əlaqələndirici təşkilat kimi Ümumdünya Səhiyyə Təşkilatını dünya əhalisinin sağlamlığını və rifahını qorumaq üçün vahid norma və standartları müəyyən etməyə çağırırıq. Bu mövzuda strateji sənədlərin işlənib hazırlanması, eyni zamanda təşkilatın üzv ölkələri tərəfindən yekdilliklə dəstəklənməsinin zamanıdır, deyə Azərbaycanın Səhiyyə naziri fikrini tamamlayıb. Dünyanın ən nüfuzlu elm jurnallarından birində yeni bir araşdırma dərc olunub. Təbii ki, ən tezdə xəbəri sizə biz çatdırırıq. Gələcək uşaqların psixikasında problem yaranırsa, bu ananın çirkli hava mühitində yaşamağından ola bilər. Çirkli hava körpələri psixi xəstəyə çevirir. JAMA Network Open-da yeni iddia. Ana bətnində olarkən körpənin hava çirkliliyinə məruz qalması yeni yetməlik dövründə psixi problemlərə yol açır. Bu fikir JAMA Network Open jurnalında dərc olunan yeni araşdırmada qeyd olunur. Bristol Universitetinin rəhbərlik etdiyi tədqiqatda erkən yaşlarda hava çirkliliyinə və səs-küyə məruz qalmanın uzun müddətli psixi sağlamlığa təsiri araşdırılıb. Nəticələr zəhərli qazların və çirkli havanın psixi sağlamlıqda problem yaratmağı ilə bağlı mülahizələri sübut edib. Araşdırmanı aparan alimlərin nəşr etdiyi məqalədə deyilir ki, çirkli hava mühiti qan damar sistemini pozur, neuroinflamasiya və oksidləşdirici stresi çoxaldır. Birbaşa beyin və toxumalara daxil olmaqla çoxsaylı yollarla psixi sağlamlığa mənfi təsir göstərir. Xərçənglə elm adamlarının savaşı davam edir. Bu dəfə elm adamları daha bir xərçəng növü ilə mübarizənin yeni müasir üsulunu tapıblar. Baxaq görək, nədən ibarətdir. Osaka Universiteti alfa şua terapiyası ilə o da davamlı prostat xərçəngi üçün dünyada ilk klinik sınaq keçirəcək. Universitetin təyiqat qrupu yeni alfa şua terapevtik agentin astatin istifadəsi nəticəsində uğurlu inkişaf və onun heyvan modellərində effektivliyinin təsdiqlənməsindən sonra o da davamlı prostat xərçəngi xəstələri üçün mütəxəssislərin təşəbbüsü ilə ilk klinik sınaqları başlayacaq. Bu, dünyada insan üzərində ilk klinik sınaq olacaq. Təyiqatın baş mütəxəssisi
mütəxəssisi Tadaşı Vatabenin sözlərinə görə, astatin bir sürətləndiricidən istifadə etməklə yerli istehsal edilə bilər və istehsal bazası yaratmaqla bir sıra pasiyentin xəstəxanaya yerləşdirmədən müalicə ala biləcəyi, gələcəkdə astatinin bütün dünyada müalicəyə ehtiyacı olan prostat xərçəngi xəstələri üçün Yaponiya mənşəli müalicə vasitəsi kimi istifadə ediləcəyi də gözlənilir. Tənhalıq kimi üçün cəzadır, kiminə də mükafat. Bəzi insanlar uzun müddət tək qala bilmir, çünki öz fikirləri onu məhv edir. Bəzi adamlar da təklikdən zövq alır. Bir stəkan kofe ilə balkonunda oturub dincəlməyi dünyanın ən böyük istirahəti hesab eləyir. Amma uzun müddət tək qalmaq həqiqətən insanın psixikasını zədələyir. Alimlər isə deyir ki, artıq müasir insanın tənha qalmaq problemi olmayacaq, çünki süni intellekt daim onun yanında olacaq və suallarını cavablandıracaq, söhbət edəcək, ünsiyyətdə olacaq. Baxaq görək, bu fikirləri həqiqətə nə qədər yaxındır. Süni intellekt tənha insanlara yoldaşlıq təklif edə bilər. Robotexnika mütəxəssisinin sözlərinə görə, süni intellekt texnologiyası beynəlxalq tənhalıq epidemiyası fonunda tənha insanlara yoldaşlıq edəcək. Sheffield Universitetinin kognitiv robotexnika professoru Toby Prescott süni intellektin psixologiyası adlı yeni kitabında süni intellektlə insanların münasibətini sosial qarşılıqlı əlaqə formaları ilə dəstəkləyə biləcəyini təsdiq edib. Tənhalığın insan sağlamlığına ciddi şəkildə zərər vurduğunu sübut etdikdən sonra professor Prescott süni intellekt texnologiyasındakı irəliləyişlərin həll yolu təklif edə biləcəyini iddia edib. O deyir ki, insanlar tənhalığa sürüklənə bilər, inamları azaldıqca əlaqələr də kəsilər. Süni intellekt isə insanlara ünsiyyəti təkmilləşdirmək üçün kömək edəcək və onların psixikasını qorumağa dəstək olacaq. Varlı insanlar insult olduqdan sonra kasıblara nisbətən daha az ölür. Bilirəm, cümlə biraz qarışıq oldu, gəlin başqa cür deyim. Yəni, əgər varlısınızsa və insult keçirmisinizsə, sağ qalma ehtimalınız daha çoxdur. Nəinki kasıblar? Maraqlı başlıqdır, bilirəm. Baxaq görək, alimlərin bu dəfəki absurd açıqlaması hansı elmi nəticələrə əsaslanır? Yüksək gəlirli insanların insultdan sonra ölüm riski aşağı gəlirli olanlarla müqayisədə 32% azdır. Gutenberg Universitetində aparılan araşdırmanın bu nəticələri təəccübləndirir. Nəticələr İsveçrənin Basel şəhərində keçiriləcək ESOC 2024 Avropa İnsult Konfransında təqdim olunacaq. Katarina Simrad-Sunnerhagen, Gutenberg Universitetinin Sahilgrensk Akademiyasının reabilitasiya tip professoru və təhqiqatın arxasında duran aparıcı təhqiqatçı iştirak edir. Qeydə əsaslanan araşdırma Gutenburgdakı Sahilgrensk Universitetinin xəstəxanasında 6901 nəfər insult xəstəsinin məlumatlarını təhlil edib. Məqsəd, sağlamlığın sosial determinantları adlanan insultun sağ qalmasına təsirini araşdırmaq olub. Təhqiqatda 4 amil diqqət mərkəzində olub. Yaşayış yeri, doğum yeri, təhsil və gəlir. Ola bilər ki, dondurma insanı arıqlatsın, yəni dondurma yiyəsən, həm zövq alasan, həm də çəki itirəsən. Mənə biraz namümkün gəlir, amma baxaq görək sujetdə mütəxəssislər bunu necə izah edir? Qədərində dondurma yemək kökəlməyə səbəb olmur. Mütəxəssislərin fikrincə arıqlamaq istəyənlər həftədə bir neçə dəfə az miqdarda dondurma yeyə bilər. Əks təqdirdə çəki artımına səbəb olur. Bundan əlavə, dondurma seçərkən diqqətli olmaq lazımdır. İstehsal tarixinə və tərkibinə diqqət etmək sağlamlığınız üçün vacibdir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox səhiyyə xəbər oxumaq istəyirsinizsə, sağlamolun.az saytına daxil olun. Xatırladım ki, xəbərlərimizin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.